İkinci Dünya Müharibəsində Sovetlər Birliği sözsüz ki Bakı neftinin hesabına qalib gəldi. Amma faşistlərə qarşı yüz minlərlə soydaşımız əsl qəhrəman kimi döyüşüb. Onlardan biri isə Beyləqan rayonun Şahsevən kəndində anadan olub. Hazırda bu kənddə Sovet İttifaqı qəhrəmanı Gəray Əsədovun ev muzeyi yerləşir. 40 ildən çoxdur ki, fəaliyyət göstərən muzeyə vaxtilə ölkəmizin hər yerindən ekskursiyalar təşkil olunurdu. Xatirə mərkəzinə Gəray Əsədovun qardaşı oğlu Akif Əsədov nəzarət edir. Acınacaqlı hal odur ki, abidə dövlət tərəfindən qorunsa da, muzeyin kənarları və içərisi baxımsız vəziyyətdədir. Akif Əsədov Gəray Əsədovun keçdiyi döyüş yolundan danışır. Bizim vətənimizdən kənara, yəni Sovet, o vaxtki Sovet dövlətinin sərhədlərindən bir kənarda döyüşlər də olub. O Rumuniya deməli ən əvvəl Ukraynada döyüşüb, Ukraynadan sonra Rumuniyanın alınmasında iştirak edib, Rumuniyanın Markaz şəhərində isə onun axırıncı döyüşü olub. Deməli onlar Markata şəhərində mühüm strateji əhəmiyyətli dəmir yol stansiyasını tutmaq lazımmış. Bu iş mənim əmmin deməli döyüşçülərinə havalə olunub, tapşırılıb. Əmmin baxıb ki, geri qayıtsa vaxt gedir, həm də ki bizim tərəfdən çoxlu itkilər gedir. Ona görə də o özünün vətən qarşısında öz şücaətini göstərib, öz sinəsi ilə düşmən planetini susturub. Akif Əsədov danışdıqca kövrəlirdi. Evə və qardaşına göstərilən laqeyd münasibətdən gilə edirdi. Muzeydə bələdçi olmadığından Akif müəllim özü bələdçilik edərək evdə olan əşyalarla tanış etməyə başladı. Bütün otaqları gəzərək əmisinin qəhrəmanlığından, ailəsindən, hazırki vəziyyətdən söhbət açdı. Sovet dövrünün gənclər arasında çox tanınır. İndiki dövrün gənclərinə bu barədə gərək onlara məktəblərdə, ali məktəblərdə, orta məktəblərdə müəllimlər onlara başa salmalıdır, deməlidir, bildirməlidir ki, bizim xalqımızın belə oğlanları, qəhrəman oğlanları olub. Qeyd edək ki, Qırmızı Bayraq ordeni ilə təltif olunan Gəray Əsədov 1945-ci ildə SRİ rəyasət heyətinin qərarı ilə Sovet İttifaqı qəhrəmanı adına layiq görülür. Təhsil aldığı kənd məktəbinə və rayonun bir küçəsinə onun adı verilmişdi.